يا رب الحسين ارحم لأبك أخيك الحسين. كم أيام بلا جلسة قبل فرغمني bir Hüseyin adlı ağam var, yüreğim kurgandı. Alemi gözden atıp bir ona bir bağlamışam, o gözen adına kurban şerefi alem. Alemi gözden atıp bir ona bel bağlamışam, o güzel adına kurban şerefi alemdim. Kapısından bilirem saili boş gaytermem, kerem sahibi di sipti şahi eşrem di. Bir tane salavat nisar ile. Allahümme salli ala Muhammed ve bu meclisi çekenlerin ölenlerinin hakkında bir salavat hediye edeyim. Allahümme salli ala. Çünkü onların xidməti tanınmazdı. Bu kadar ki cəmiyyət buradadır. Bir beş dəfə də bundan artıq digər yerlərdən izləyirlər. Səbəbkar da mənim bu qardaşlarımdır. Amma bunların hər birinin ayaqlarının altında mənim bu üzüm olsun. Əyləşsinlər. Yəni mənim qabağımda kimsə dayananda bir İmam Hüseyn aşığın görə bilməyəndə ürəyim partlayır. İstəyirəm hamını görə. Bir nəfər ki bir nəfərin qabağında dayanır. Bu kadar adamı görürüm, bir nefer görmeyende yüreğim darıxır ki, o onu da görür. Hamısını görürüm ben, çünkü hamısını istedim ben. Çünkü bunlar İmam Hüseyin'in qonaqlarıdır, benim yok. Ona göre çalışın el eləyin ki, ben hamını görə bilim ben. Hamıza benim canım qurban. İmam Hüseyin'in kapısına gelmişsin, bir tane şeir okuyacağım sana ki, kıyamette de kef eləyəcəksin. Gör kimdir bu? Qəmi əyyam ilə gərsi bu dilim porğəndi, bir Hüseyn adlı ağam var, ürəyim xürrəndi. Aləmi gözdən atıb bir ona bel bağlamışam, o gözəl adına qurban söz eşidəndə bu pırlan dör ki, yaxşı sözü adam gələ deyər də, adı məsələn bir adam söldə bir söz deyər də, deyir, barəkəllah, nə qəşəng söz deyir. O gözəl adına qurban, şərəfi adəmdir. Hələ bir adın gözəlliyinə bax, Hüseyn, Hüseyn, adıva qurban, ya Hüseyn. Özüm yox, ad cavan ömrüm qurban, üç dənə balam, ölən dədəm qalan anam qurban olsun sən o gözəl adıva. İndi bax, indi bax. Qapısından bilirəm saili boş qaytərməz. Niyə? Sünkərəm sahibidir, sibti şəhi əkrəmdir. Kimin oğludur bu? Köynəyin sailə, köynəyin sailə, ehsan edənin oğludur.
sözüm möhkəmdir. Bu Fatımənin balasıdır, bu Əlinin balasıdır. Allah rəhmət eləsin Raciyə, Raci yazar bu Əlinin oğludur. Hansı Əli? Namaz üstündə üzüyün sailə verən Əli. İndi bax, fərqə bax. Deyir, mən sənə dədiyinə balanın fərqindeyim. Dədə barmağından üzüyüm verdi oğluyama, barmaq qarışıb üzüyüm verdi. Bu Əlinin balasıdır, bu Fatimənin balasıdır. Bu gəlinliyində çönəyin sahilə ehsan edənin oğludur bu. Adıla qurban olaq ya Əba Əbdillah. Çönəyin sahilə ehsan edənin oğludur bu. Bizi məyus eləməz, qorxma sözüm möhkəmdir. Gəzərəm dildə Hüseyn var səsi məclislərimə. Ya Hüseyn izni duxulimdir, sirişimləmdir. Məhkədə olmasa qismət mənə vardır nə qəmi. Dünyaya vəzər verəm bu misal, bax. Məhkədə olmasa qismət mənə vardır nə qəmi. Bir dənə gəlmək Kəbiyə getməmişəm, heç qəmim də yoxdur, narahat da dörəm. Niyə axı, Allahın evidir. Məhkədə olmasa qismət mənə vardır nə qəmim. Ağamın məclisi Məkkəmdir, gözüm zəmzəmdir. Ya Əbədillah, ağamın məclisi Məkkəmdir. Gözüm zəmzəmdi. Ayyəm, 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 ah. Danışmır Hamza qurban olum, neçə bizdən şeirdir. Nə var zəhrimdə onu oxuyacağım sənə. Ya Əba Əbdillah, ağamın məclisi Məkkəmdir, gözüm zəmzəmdir. Ruzi məhşərdə sıxılam ağamın sayəsinə, yandıran başla məni gəl ey müstəhkəmdir. O səbəbdəndir əzabdar Hüseyn ölsə əgər. Bir də oxuyacam mənə, mən yavaş-yavaş oxuyacam. Mən istəyirəm, yavaş-yavaş oxuyam, bil mən nə deyirəm. Tamaşaya gəlməmişim ki, bura. O səbəbdəndir əzabdar Hüseyn ölsə əgər. Görəcək qəbri əvvəl, ondan muzləndi. Hüseynçi öləndə bilmirəm görübsüz ya yox, mən nə qədər Hüseynçi dəfnində iştirak eləmişəm. Maşallah hamısı izzətlə qəbrə gedib. Elə ki Hüseynçini qəbrə qoyanlar əvvəl görən qəbri qaranlıqdı. Baş tərəfdən o zaman qəbrinə bir nur düşər. Baş tərəfdən o zaman qəbrinə bir nur düşər. Ax, nə nur aləmi roşən eləyib, xürrəmdi. Buna əqidin olsun, buna gələk imanı kamil olsun. İmam Hüseyn ona ağlayanı, ona qonaq gələni, əzadarın qəbrinə əvvəl gedəsi tək qoymaz, buna yəqinin olsun. Ağar gələr qəbrinin əvvəl gedəsində. Nə deyəl? Tanımaz ki, kimdir o?
Oh, sen ki gidən gündüz sağırardın o mənə. Gəlmişəm görmək və qoxmaq qənimə. Dəndi hazırsan, bəli hər yerdə hüzənçi ölə. İzzət var idi şəbi əvvəldə, ağan o kərilən bahəndi. Bu məmbəran olsun, yəqinim olmasa demərəm, yaran olmayım. Ay bir ömür İmam Hüseyn qapısında ağlayanlar, ay bir ömür İmam Hüseyn əzasına gələnlər. Hamıza bir sözüm var, Bəxtəvər başımıza. Bəxtəvər başınıza, indi bu dəqiqə, indi siz başqa yerdə ola bilərdiniz, amma Fatimə qoymadı, gətirdi sizi balasını yasını. Gəlmisən əzasına, başımız alaşağa, dinən üzər, sənə balalar qurban, balalar qurban. İki nəfislər var, Mənim öldürər, bu sadə sözdür. Bunu hayvanların dilində də eşitmişsin, Hüseyin bax. Gör nə gözəldir, iki dəfə də eşitmişəm, özümü ağlayıram bax. Hüseyin, yaralar var qurban olum, əsr balalar var qurban olum, ağa bağa. Gəlir dinən, ey Allah haqqı dinən, qədimlər nəsə nə cür deyərdilər, deyərdilər, bağlanmayan yarası, ağam var, ağam var, köməksiz qalan, ağam var, dərdi bir nəfərə deməyən, ağam var, ağam var. Axı kim razı olar, ay ağlayanlar, heç biriniz razı olmaz, can verəndə tək olmaz, can haqqı razı olmaz. Fatimə elə ki, biraz da sənə apardım qabağa. Fatimə elə ki, İmam Hüseyn Fatimənin anasının bətnindədir, hələ dünyaya gəlməmişdi. Peyğəmbər dedi, qızım, o bətnində olan uşağın başını susuz gəzəcəklər. Anası gidər də dedi, ya Rəsulallah, baba istəmirəm mən, düzəmmərəm baba. Bir sual verdi, dedi baba mən olacam ya yox, dedi sən olmazsan, atası olacaq, dedi o da olmaz, qərdəşi olacaq, dedi qızım o da olmaz. Heç biriniz olmaz, tək qalar, tək can verər, Zəhra yana yana ağladı, dedi baba istəmirəm baba. Ondan sonra bir söz dedi, Fatimə rahat oldu, sizi dedi ya, dedi qızım narahat olma, amma malon, oğluma dünyalar ağlayacaq. Sənə nənəm qurban, sənə nənəm qurban, Hüseyin. İndi ağla nə gəlsə, başını salacağı xəlbət elə. Ya Allah, mən eşitmişəm ha, yana-yana deyərdilər, Hüseyin, dil açmayan balova qurban olun. Bağlanmayan yarova qurban olun. Ucabay qardaşova qurban olun. Bir Hüseyin. Eşkinə aləm çatmaz. Gəldim o ürəm Hüseyin yerə. Hamı burada Hüseyinçidir. Sən də Hüseyinçisən. Həm bolsun Allahım, mən də adıma deyirəm Hüseyinçiyə. Amma bir Hüseyinçi var, nə ona sən çata bilərsən, nə mən çata bilərəm. Onun eşkinə qurban olan kimdir o? Bir Hüseyinçi tanıram. Eşkinə aləm çatmaz, adı Əbbas idi, ol məhri yalan zeyqəmdi, ay əbəlbəz, ay əbəlbəz. Gələn Hüseyin, ay əbəl, ay əbəl, ay əbəl, ay əbəl, adı Əbbas idi, ol məhri alan. İnşallah babamda mən sənə rozasını oqiyaram, bu əvvəl bədə gərək haqlı yağlıya.
gör nə qədər vəfalı qardaş idi. Bir dəfə olmadı İmam Hüseyn gələ əbəltəz oturaq alda olmadı. Nəinki uzanana ədəbə bax, ədəbə bax. Birinin 34 yaşları var idi, ay. Aralarında gör nə qədər yaş həddi var idi. Bir dəfə görüb nədə tarixdə İmam Hüseyn gələ əbəltəz oturan halda ona diç dayanmışdı onun qabağında. Amma iki vaxtı, iki yerdə, bir sağlığında gözü ağrıydı əvvəl fəsəllənin xəsti idi. İmam Hüseyn gəldi, dura bilmədi əqa, dura bilmədi, onu yadında saxladı. Bir də Aşura günü, gəldi dedi Hüseyn, belə bilmə, mən ədəbsizəm, dura bilmirəm, yoxsa mən sən gələn yerdə heç zaman mən uzanmazım. Düşən qollarına qurban olar, ya Rəbbimiz. Bir Hüseyin tanıram, hazırsan mən bir 5 dəqiqə sən roza oxuyayım mən. Ürəyim yandın, kabab eləyim rozada səni. Bir Hüseyin tanıram, eşqinə aləm satmaz. Adı Əbbas idi, o nəhr yalan zeyqəm. Başının üstə Hüseyn gəldi, vəli belə əli. İqaza var, mənim böyle belə oxuyacam, abi. Başının üstə Hüseyn gəldi, vəli belə əli. Gördü əzayı təbarih, qalıb bərhəmdi. Mənə bax, nə halda? Gəldi əbəlfəzin cənazəsinin üstünə, gördü əzayı təbarih dağılıb, işlər də qoyub belə qalsın. Gördü əzayı təbarih dağılıb, bərhəmdi, neynədi? Gördülər, baxdı əbəlfəzin cənazəsinə, dünən də oxudum sənə, dedi əbəlfəz, nə oldu? Nə iş baş verdi, belə oldu. Gördü gözlərində ox deyib, dudaqlarından qan gəli. Dedi əbəlfəz, mümkün olsa, səni əkbər necə bayə mükələ. İcazə versin, əli əkbər kimi səni də bayə mükəm. Niyə? Bu əba aləmdə körməli bir aləm. Yalvardı, əbəlfəzi dilə gətirdi, qurban onu meşğulunu. İşimiz zəmindən oxuyacaq, o qədər yalvardı, yalvardı, əbəlfəzi dilə gətirdi, gördü qardaşı danışmaq istəyir. Dedi, sən icazə ver, mükərbə sözüm var sənə. Nə deyəcəksən? Andı verirəm səni. Andı verirəm anamın sili göyərdən üzmə. Baxdı, baxdı, dedi qarda, icazə verirsən sənə bir söz deyim mən. Deyinə sənə qurban olam, deyə bəlbəl. Andı verirəm anamın sili göyərdən üzmə. Məni əxiyamə aparma ki, yer məni qəmdi. Qubrda qalın, məni xeymələrə aparma, ya qarda. Uca dilə Hüseyn, ayaman, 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 ayaman. Məni əxiyamə aparma ki, yerim əlqəmdi. Yana yana dedi, ondan sonra səndən bir xahişim var. Hüseyn birdən balalarım məni soruzda, dinən əbu su içmədi, valla dilmə də su dəymədi. Azdolar çavan ölənlərin fadimi. Ayan, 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 ayan. Da məclis belə oldu, hamıza qurban olur. İmam Hüseyn özü deyər qardaşım əbəlfəzə, yaxşı ağlıyım, mən ağlaya bilmədim. Alim məhzəridir, səhvim olsa deyər, niyə bunu dedi? Elə ki, əyləşdi əbəlfəzin cənazəsinin üstündə istədi ağlaya, qurandan bir nəfər səslədi, Hüseyn nə oturmuşsan, başın töküldü xeybələrə, cənazəni qoy,
yaradı kendi qeybələri. Uca deyən, ya Hüseyin, uca, uca. Han, ayaman, ayaman, ayaman. Hamıza qurban olun, göz yaşına mənim ömrüm qurbayan. Allah hamıza bir ərməyin nəsib eləsin. Da ərmə yağım açılır istirəm bunların arasında gözəl rozon xiyib. İki bənd oxuyacam sənə, iki bənd. Cənazəni qoydu, Əbəlfəzin cənazəsi qoydu, alim məhsəb. Bir dənə oyan bir an danışmayacaq, eyni məqtəli danışacaq. Cənazəni qoydu, İmam Hüseyn qoydu cənazəni yerə. Yollandı xeymələrə, amma nə halda. Xan Hüseynəb çıxıb xeymənin qabağında. Küdür, gözləyir qardaşı gələr. Gördü, ağan gəlir. Zeynəb diyabır. Alimi bir müəllimə diyar. Hər nəyi tamam bilər. Bu Zəhranın qızı diyar. Üzündən hər şeyi bildi, amma cəsarət eləmədi yaxına geçsin. Sorsun ki, hardadır mənim qardaşım? Bax, gör, bilsən neynə deyir. Evə dədə gələndə, evin böyüyü gələndə, biraz qanı qara olanda ana ondan nəsə soruşmaz. Məsələn, evdə ən çox istədiyim uşağa deyər ki, ged atıva dinən nə olub? Xanım Zeynəb baxdı, gördü ki, o döyür İmam Hüseyn. Rüqəyyə dedi, bala, atıq sənə bizim hamımızdan çox. Dedi bala, atıq sənə hamımızdan çox. Bala, ged atıqdan sual soruş, denir ki, əmin əmin pəs harbadır. Sən o sızıntılar var, mənim ömrüm qurbanmış. Əbəl qızadır olsun, bir yadır. Bu nalələrin var, ona qurban olardır. Səni ağladan özündürsən ki, səni əbəl təzini şimdi ağladır. Gördülər qanın rüqəyə qasa-qasa gəldi. Ya əbəd, ya əbəd, vay nə əbiyyələ bas. Haradadır mənim əmrə əbəl təzini, ona da cavab vermədi. Ona da cavab vermədi, amma cüdür görəsən hara gedəcək. Ərəblərdən dənə rəsmi var, ölən sərkərdənin, ölən şəhidi bildirməkdən ötürü onun xeyməsini sütunlaşırlar. Gördülər gəldi Əbəlfəzin xeyməsinə, sakit zəli xeymənin sütunlaşırlar. Sütunlaşanda hamı da bildi ki, Əbəlfəz ölüb. Ondan sonra İmam Şəkizən neynədi? Əliylə, biliylə dedi, bazı gəl günə qardaşımın rozəsini mən oxuyum, sən ağla, ay bazı. Ay, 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 məndən də yaxşı əzbər bilirsən, yeri də əmr deyəm, ha. Zeynəb gəldi, dedi, Hüseyn, hayatdadır mənim uçabay qardaşım, uzun qollu, ala gözlü, əbəl təzim hayatdadır. Dedi bacı, izzətlə yanan şəmsi öldürdülər Zeynəb. Ümmi düzəbər təzlini öldürdülər Zeynəb. Ay bacı. Dedi, ya Hüseyin. Hey, tam gelir ya. O yıxılır ben bacı. Nəhre fəlat üstə. Yıkılır
Ah, bir tabi, haremi,
ələm darim o yan, teşnə sər darim o yan, yar o qəm xan. Abbas'a selam olsun, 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 Abbas'a
həmənadi bu qum bu bənim oğlu dil dağladı yəsəhradi bu qum bu bənim oğlu dil dağladı yəsəhradi ləb peşinə şəhid oldu gərçin adı səhradi içməz suya yay varmaz Əbba sözü dəryadi içməz suya yay varmaz Əbba sözü dəryadi Sərçəşməyi xilqətdən Əbba səsələm Bir böylə cəmaətdən Əbba səsələm Ay qorəciyən ümmətdən Əbba səsələm Əbba səsələm Əbba səsələm Bir dəhlə Əbba səsələm olsun Əbba səsələm olsun Vallah eləyən çorəm, geç yalvar əvəl fəzlə Bu nüsxə bir bimarə, geç yalvar əvəl fəzlə Bir böylə cəmaətdən, olsun qorəciyən ümmətdən Yavaşdır, yavaş. Sən də yorğuar. Bazarı əvvəl fəzlin hər əsrdə rağ çəkdi. Bazarı əvvəl fəzlin hər əsrdə rağ çəkdi. Kim lütfünə şək keçsə bir nəsli xəbar içdi. Kim lütfünə şək keçsə bir nəsli xəvaricdi Qeyrətli Əli oğlu hər dərdə müalicdi Sadə gözüləm baxma, sadə gözüləm baxma Bu Babəl həvaicdi Sadə gözüləm baxma, bu Babəl həvaicdi Ərbabi fəzilətdən əbba Nolsun qorəciyən ümmətdən Əbbas olsun Qızlara o səhva ki yollarda təbib oldu Bir halə düşüb Allah bir səbr o şəkib oldu Atdan yıxılıb əlsiz qışqaq həbib oldu Səsləndi Hüseyn şiiri Meydanda qərib oldu Səsləndi Hüseyn şiirin Meydanda qərib oldu Səs gəldi o həzrətdən Əbbasə salam olsun Səs gəldi o həzrətdən Əbbasə salam olsun Qorəciyən ümmətdən Əbbasə salam olsun Bax sinəsinə nuri sinanı çıxar Ki, hacı, o məhərrəmin əvvəldə bir növə oxumusan, onu deyil. İlə yadımda da, ilə hamus əzbərində deyil ki, yadımda da kimisə qalıb, onu oxuyacaq inşallah. Hamus əzbərini süz. Tələsmə, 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 qurban olun.
Yenə əsdi yaşın ələmdər, qara geyindi səhri hərəmdər. Ağamın başlanır bəzası, ucalır yoxsin sədası. Gəl özün qabəya, sənə aləm fəqat. Əgər sinə vuracaqsan, buna bir adi sinə vuracaq. Üç bir vuracaq, bax, bax, bax. Yaşın ədəmdən, ağrı keyindi səhri hərəmdən. Avamın başlanır bəzası, qucalar yoxsin səzası. Gəl özün qalb əyə əlfəz, sənə aləm pəqat. Gəl özün qalb əyə əlfəz, sənə aləm. يا وجيان
السلام على الحسين وعلى علي بن الحسين وعلى أمراض الحسين وعلى أصحاب الحسين إلهي فروردگارا ağladım ya inki gəmgin olduq Bu göz yaşlarının riyasız ihlasla bizdən qəbul elə İlahi dərgəhə açılan əllərimizin Amin sinəmizə qaytarma İlahi mərizu mərizələrimizə acil şifa inayət elə İlahi şəhidlərimizə rəhmət elə Atalarına, analarına səbr-i Eyyubi kəramət elə Qazilərimizə acil şifa inayət elə Rəşadətli ordumuzu, əsgərlərimizi ağla gələr gəlməz Xəta bəlalardan amanda saxla İlahi cəmiyyətimizi bir-birinə rəuf mihirvan elə İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə İlahi mərizu mərizələrimiz dərdi bilinən bilinməyən xəstələrimizə acil şifa verginə İlahi övladı olmayan övlad arzusunda intizarında olanlara övladı salihin nəsib elə İlahi bizləri dost, düşmən, cəmiyyət xüsusilə ailə övlad yanında xəcalətli eləmə İlahi bu Muharrəmi ömrümüzün axırıncı Muharrəmi qərar vermə İlahi bizləri dini İslamda sabit qədəmlərdən qərar ver İlahi bizləri Qur'an və Əhl-i Beytdən bir göz qırpımı belə ayrı salma İlahi günahlarımızı bağışlamamış bizi öldürmə Allah səni anda veririk öz izzətinə, cəlalına izzətimizi, cəlalımızı əlimizdən alma İlahi ana bacılarımızı xanım Zəhranın iffətindən, ismətindən ayrı salma İlahi ağamız imami zamanın zuhurunda təcil elə Bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar ver Bismillahirrahmanirrahim Amma kulli veliyyikəl Hüccət ibnil Hasan رحمتك يا أرحم اللهم صل على محمد وآل محمد
İnşallah bu savabdan məclisin savabdan dünyasını dəyişən ata-analarımıza, məscidin təmir bərpasında inşasında xidmətli olanlara və xüsusilə şəhidlərimizin ruhuna ithaf edək. El-Fatiha. Allah'a emanet olun.